Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Müsavat Partiyasının üzvü Azad Həsənovdur. Azad bəy, xoş gəlmişsiniz, həmişə azadlıqda. Xoş gördük, sağ olun. Verilişimizi ilk sualla başlayaq, standart sualla. Azadlıq necə hissi? Çünki belə deyirlər ki, azadlığın qədrini məhbəsdə olanlar daha çox bilir. Bəli, düz fikirdir. Həqiqətən, insan həmişə, yəni bir şeyin qədrin onu itirəndən sonra daha çox bilir. Yəni, həqiqətən azadlıq məhdudlaşanda azadlığın qədrini, yəni ki, insan çox dərk edir, çox bilir. Yəni, həbsiniz barədə tamaşaçılarımıza məlumat verərdi zəhmət olmasa. Hansı şəraitdə həbs olundunuz? Səhv etmirəm, sizə narkotik ittihamı irəli sürüldü. Necə həbs olundunuz? Onu bir məlumat verərdiniz tamaşaçılarımıza. Bildiyiniz kimi, mən Litva Respublikasında mühacirətdə olmuşam. Yəni, atam çox ağır xəstələndi. O, gəldiyim gündə o günü xəstəxanadan gətirmişdilər onu çox ağır vəziyyətdə. Mən də görüntülü danışdım atamla. Danışdım, daha doğrusu danışa bilmədim. Yəni, o vəziyyətdə deyildi o. Dərhal baxdım, gördüm, bilet var hələ o gün. Dərhal gəldim, səhərə yaxın çatdım. Azərbaycana, sərhədi keçdim normal, mən orada saxlayan olmadı. Gəldim, atamla görüşdüm, gəldim, gördüm, yəni sistem zad qoyurlar, yəni bir az gəlib özünə həqiqətən, yəni möcüzə olmuşdu. Yəni Allaha çox şükür, yəni görüşdüm atamla, hər şey, yəni, o da yəni dedi ki, niyə gəlmirsən, uşaqları qoyub gəlmirsən, belə hələ, yəni yaxşıyam mən. Sonra da heç nə, yəni mən heç yana gedməmişəm, yəni gedmişəm, anamın ziyarət eləmişəm, dayım paraliz vurmuşdu, onu ziyarət eləmişəm. Sonra da evdə olmuşam, yəni qapı açıq olub, gəlin gedəb var, yəni atam xəstədir, yəni mən gəlmişəm, amma o yəni, sevinci döyürdü, yəni mən atama görə gəlmişəm, hamı da bilir ki, atam xəstədir, gələn məni ziyarəti yox, atamı ziyarətə gəlir. Hə. Litvada olanda sizə hər hansı bir xəbərdarlıq olmuşdu ki, Azərbaycana qayıtsan səni həbs edə bilərlər, yoxsa yəni, bu barədə heç ümumiyyətlə məlumatsız idiniz? Yox, məlumatın beləncində qeyri-resmi yox idi. Yəni, məlumat yox idi ki, mən neçə həbs oluna bilərəm. Amma bilirdim, yəni, 3 ay qabaq mənim qardaşlarımı aparmışdılar bölməyə. Neysə, yazı ilə bağlı, halsızda səhifədən götürüb yazı paylaşmışam. Götürüb qardaşlarımı aparıb, atamı aparıblar daha doğrusu. Üçsünü də aparmışdılar ki, o yazını şəkli pozsun. Yəni, belə olmuşdu. Yəni, mən də həqiqətən yəni, burada təqib olmamışam, ölkədən çıxmışam. Yəni, bilirdim, mən həbs gözləyəcək. Amma, yəni, lap belə gözləyəcək, mən bu ağır ittiham qoyulacaq, bunu təsəvvür eləmədim. Maraqlı bir məqam var ki, siz sərhədi rahatçılıqla keçmişsiniz, amma burada polis tərəfindən belə deyim, qatı cinayətkar kimi saxlanmışsınız. Səhv etmirəmsə, 4-5 nəfərin zor tətbiq etməsi ilə sizi həbs edirlər. 5 nəfər mülki geyimdə düz qapımızın ağzından, yəni mə qardaşım uşağı var, 2 yaşı var, onunla küçədə idim. Bütün 5 nəfər, yəni mülki geyimdə mənim güclə yəni basdılar maşına. Tərpəndilər. Mən düşündüm, bəlkə öz bölməmizdir yaxınlıqla ki, yox, gördüm, yox. Yəni, Bakı Şəhər Baş Polis İdarəsini götürdülər. Mən yolda dedilər ki, biz polisik. Vəkiliniz səhv etmirəmsə demişdi ki, sizə orada təzyiq göstərə-göstərə məcburi qaydada izahat yazılıb. Orada hansı proses baş verirdi? Kim sizə təzyiq göstərirdi? Hansı idarənin əməkdaşları idi? Orada belə oldu. Yəni, biz Bakı Şəhər Polis, Baş Polis İdarəsi Narkotiklə Mübarizə şöbəsidir, idarəsidir. Yəni, o otağa girəndə yəni, oxudum orada plakatı, gördüm buradır. O otaqda da ancaq mülki geyimlilər idi, 5-6 nəfər, yəni başqa adam görmürdüm orada. Bunlar əsasən psixoloji yəni, təzyiq eləyirdilər, hiss olunurdu ki, yəni, fiziki yəni, olmayıb mənə, fiziki təzyiq olmayıb. Psixoloji təzyiq eləyirdilər ki, yəni, sən bilirdin, gəlmirsən, gələcəksən, həbs olunacaqsan, niyə gəlmirsən? Yəni, bizlik heç yoxdur, bizə nə deyirlər, onları eləyəcəyik. Yəni, biz bilirik, sən siyasi fəaliyyətlə məşğul olmuşsan, yəni, özün gözəl bilirsən ki, yəni, niyə həbs olunursan? Deyir, amma nə gözəl bilirsən, mən narkotiklə mənə ittiham edirsiniz.
demək, mən gözəl bilmirəm onu. Yəni, çox belə, necə deyərlər, Azərbaycan polisi həqiqətən yəni, bu qədər bu yola əl atır, çox yəni, üzücüdür, çox adam fikirləşir ki, həqiqətən Bakı şəhər baş polis idarəsi. Yəni, bundan o yanası səni qoruyan polis səni şərləyir həmin bu idarədə, bu dərəcədə. Litvada necə idi vəziyyət? Oturumunuz var idi mi? Orada ümumiyyətlə sizin belə deyim, təşkilatınıza, əməkdaşlıq elədiyiniz insanlara, ümumiyyətlə sizin orada şəraitiniz necə idi? Danışardınız bizə. Orada düz oturum almışdım, siyasi oturum almışdım, yaşamaq izni almışdım daimi. 3 ildən artıq idi ki, yaşayırdıq orada yoldaşım bir oğlumla. Yəni, normal yaşayırdıq, işləyirdik. Amma eyni zamanda da yəni aksiyalar təşkil eləmişik Azərbaycan səfirliyinin önündə siyasi məhbuslara görə zaman-zaman olub. 2 dəfə, 3 dəfə Litva parlamentinin önündə olub aksiyalar təşkil eləmişik. Ola bilər ki, mən orada olana qədər yəni, olmamışdı elə aksiyalar. Çünki Litva balaca ölkədir. Mən orada olandan sonra biz yəni, düzdür, çox deyildik, amma təşkil eləyirdik. Yəni, bəlkə buna görə də biraz yəni, düşmüşəm bunların siyahəsinə. Həbsdə olarkən orada içəridə vəziyyət necə idi? Sizə təzyiq göstərirlərdimi? Səhv etmirəmsə, sizin orada acılı aksiyası keçirməməyiniz barəsində, daha dəqiq desəm, penitensiar xidmət həmşəki kimi məlumat yaydı ki, heç bir acılı aksiyası keçirilmir. Bu barədə zəhmət olmasın? Mən o vaxtda da, yəni o Mehman Hüseynov məsələsində də orada da o bir gün aksiya eləmişdim, azlıq aksiyası. Eyni zamanda da mən hətta həbs olunandan sonra mənim 3 ay yarım mənim həm telefonuma, həm ailəmlə görüşə, qardaşlarım görüşə icazə verilmir, qadağ olub. Bu qadağaya görə də mən azlıq aksiya elədim. Yəni nəticəsi oldu, yəni bir gün elədim düzdür. Söz verdilər, 3 gün, 5 gündən sonra həqiqətən görüş açıldı, düzəldi, vəziyyət düzəldi. Orada belə olmayıb, yəni mən fiziki təzyiq olmayıb, psixoloji təzyiqlər olub. Acdıq, məsələn, ikinci acdıqda amma mən özüm yəni, rəhbərliyə, yəni Kirdaxanın rəhbərliyinə özüm məlumat vermədim. Çünki mən məlumat verən kimi bunlar dərhal keçir hücuma ki, acdıq atıqına. Mən 3 gün, 4 gün yəni, demədim. Sonra vəkilim gəldi, vəkilim söylədi ki, yaz xəbər elə olurlara, yəni sən görür halın pisləşir, həqiqətən. Amma kamera yoldaşlarını bilirdi, onlar söyləmişdilər ki, acdıq eləyir. Amma mən rəhbərliyi rəsmi yazılı söyləməmişdim. 4-5-ci gün acdığımda məni yerləşdirdilər, tibbi sansasda yerləşdirdilər. Ondan da sonra bir həftə 7-ci gün məhkəməyə çıxdım. Məhkəmədə yenə acdığımdan çıxdım. Yəni, əsas belə idilər, yəni, ki, məqsədləri mən acdığımı dayandırmaq idi. Yəni, onlar istəyirlər ki, yəni, çox, məsələ, şişməsin. Yəni, buna görə təzyiq olurdu mənə. Vəkiliniz Osman Kazımov Amerika səfiri ilə görüşdü və çoxları düşünür ki, məhz bu görüşdən sonra sizin azadlığa çıxmağınız məsələsi çıxdı ortalığa. Necə düşünürsünüz? Məhkəmənin sizi azadlığa buraxması, şərti də olsa azadlığa buraxmasını hansı təzyiqlərin əsasında oldu? Cəmiyyətin mi, Amerika səfirliyinin mi, ya ümumiyyətlə medianın baskısı nəticəsində oldu? Yəni, həqiqətən mediada yəni, çox təşəkkür edirəm. Həqiqətən çox dəstək verdilər, jurnalistlər də yəni, dəstək verdilər. Düşünürəm ki, həm medianın, həm vəkil Osman Kazımovun, yəni o, hələ o Amerika səfirliyinə görüşdə, istər mənim acdıq aksiya keçirməyim, istər mən 29-u məhkəmə günü, həm də ad günüm idi o günü, məhkəmə günü bizim fəalların mənə görə yürüyüş keçirmələri məhkəmədən sonra. Yəni, bunların həqiqətən çox təsir oldu. Çox təsir oldu, mən düşünürəm, ona görə mənə azad edilədilər. Məhkəmənin... Bizim bir fəal da həbs olundu, hətta o görüşdə. Bəli, bəli. Elman Bey, yəni, otursuqda. Məhkəmənin qərarından şikayət etmək fikriniz var mı? Məhkəmənin qərarından inşallah şikayət edəcəyik. Çünki, yəni deyirəm, mən bu narkotik ittihamı yəni, üzərimdədir mənim. Satış məqsədi deyil, amma
yəni satış məqsədi olmadan narkotik maddə, yəni bunu ilə mən ittiham olunur, hökm verilir mənə. Təbii ki, yəni apellyasiya məhkəməsi olacaq, ali məhkəmə olacaq inşallah, yəni davam edəcək məhkəmə. Bundan sonra Bakıda qalacaqsınız, fəaliyyətinizi burada davam etdirəcəksiniz, yoxsa qayıtmaq fikriniz var mühacirətə? Düşünürəm ki, yəni burada ailəm, yəni yəqin məlumdur ki, orada yoldaşım orada təhsil alır, yəni Vilnius Universitetində oxuyur. Yəni düşünürəm ki, o təhsilini bitirsin, yəni biz çox güman ki, Azərbaycanda yaşayacaq, burada davam edəcək. Yəni mən həqiqətən o, əvvəldən sevmədim, yəni qəribçiliyi. Özüm vətənə bağlıyam, həmişə də yəni istəmişəm ki, vətəndə olum, vətəndə çalışım, vətəndə işləyim, qohumlarımla, kəndimlə, dostlarımla bir yerdə olum. Yəni, çox güman ki, inşallah Azərbaycanda olacağım inşallah. Hakimiyyət tez-tez belə bir ifadə işlədir ki, biz xaricdə yaşayan, mühacirətdə olan fəalları hətta belə vətənə qayıtmağa dəvət edirik. Sizcə, belə bir hadisədən sonra fəallar, ümumiyyətlə mühacirətdə olanlar vətənə geri dönmək istəyərmi? Mən düşünürəm ki, həqiqətən yəni mühacirətdə olanları mühacirətdə olmuş adam yəni başa düşər ki, onların vəziyyəti necədir orada. Nə qədər də olmasa, oturumları olsa, nə bilim, maddi cəhətdən onlar yəni həqiqətən yəni qəribdirlər. Adi insan xəstələnəndə yəni qəribçilikdə daha da çox hiss edir ki, yəni vətən nədir, qohum əqraba nədir? Yəni bunların daha çox ehtiyac olur xəstəlik momentində. Yəni qəribçilik həqiqətən yaxşı şey deyil. Yəni bu düşünürəm ki, bunlar həqiqətən yəni əlbəttə istəyirlər yəni vətənlərinə dönməyə çox istəyirlər. Amma necə yəni o vəziyyət yaranar, yaranmaz, yəni o yəni onların özündən asılıdır da həqiqətən. Mən yenə deyirəm, mən gördüm atamı, durdum, gəldim. Bilirdim nə gözləyir məni. Amma belə vəziyyətdə durdum, gəldim. İndi amma onların vəziyyətini yəni məndən sonra necə onlar qərarı qəbul eləyə gəlmək həqiqətən çətin qərardır. Yəni çünki mən gəldim həbsə girdim. Burada mən tək, mən həbs olunmadım. Mənim ailəm var, mənim qardaşlarım var, mənim xəstatam var. Demək olar ki, onlar da həbs olundu elə bir. Yəni, çox çətindir o qərarı verib gəlmək həqiqətən. Yəni, mən özümü düşündüm yaxşı, özüm qorxmuram. Bəs onlar, yəni, onlar mənə görə iki qardaşım əziyyət çəkir, ağlanma ailəsi var, atam belə, yəni, yoldaşım orada. Yəni, çox çətindir, yəni, necə dönsünlər? Əgər bilsələr ki, həbs gözləyir. Azad bəy, bir daha sizi təbrik edirəm azadlığa çıxmağınızla bağlı və çox sağ olun ki, vaxt ayırıb gəldiniz. Sağ olun, siz də sağ olun. İnşallah yəni arzu eləyək ki, və mübarizə aparaq o bunu məhbuslarımız da, yəni bu mən çıxdım bitmədi iş həqiqətən. Bizim gözəl qardaşlarımız var orada. Yəni bunlar siyasi fəaliyyətlə məşğul olduqları üçün həbs olunurlar. Onlar da inşallah yəni mübarizə aparaq bunların da azadlığına nail ola bir yerdə. Yəni, siz də sağ olun. Buyurun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Müsavat Partiyasının üzvü Azad Həsənov idi. Sağ olun, salamat qalın.